Yuxumda gördüm ölmüşəm. Allaha doğru gəlmişəm. Dörd tərəfim qaranlıqda. Sakit, əminəm anlıqdır. Hətta qolumdakı o iz illərlə qalmışdı əziz. Silinib, heçini qalmayıb. Elə bir ki, heç olmayıb. Gördüm alnımdan qan axır. Geri çox yandırır, yaxır. Yəqin məni bastıran an, kimsə qorxudan o zaman əlləri titriyib biraz, əlindən sürüşüb bəyaz. Əlindən düşürüb yəni. O da yaralayıb məni. Artıq günlərdir buradayım. Sıxıntıda və dardayım. Yox yanıma gedən, gələn, öldüyümü çoxdu bilən. Nə yaxşı ki varsan deyən, ağız dolusu söyləyən, o kəslərdən xəbər yoxdur. Hiss etmirlər məyər yoxdur. Birdən bir qız səsi gəldi. Sanki yaxın kəsi gəldi. Baxdım bu ağ rəngli mələk, illər öncə solan çiçək, mənim doğma bacım imiş, başımdakı tacım imiş. Qardaş, nə tez gəldin dedi, nə tez bitib sündün dedi. Məni görüb dedi, Allah, məni mələk etdin hərgah. Qardaşımı əhv etməsən, o cənnətə girmərəm mən. Onu gözləyəcəm burada. Qardaşımı qoyma darda. Dedim ağlama bu qədər. Mələklər ağlasa yer, Allahın acığı tutar. Yer göy titrər, alt üst olar. Hiss etdim qəbrimin üstə, biri ağlayır ahəstə. Düşündüm ağlayan qadın, yaza bilmirəm adım. Yəqin odur, dönüb gəlib, öldüyümü bilib gəlib. Unutub kini, keçmişi, ən sevdiyi o vərdişi. Hər birini atıb gəlib, yolu yola qatıb gəlib. Düzü mən də incimişdim. Ayrılanda mən demişdim, ölsən də əff etməyəcəm. Amma bugün əff edirəm. Nə edim, etməsəm olmur. Bu ürəkdir, yeri dolmur. Güc qalmadı bu bədəndə. Nəyim qaldı mənim məndə. Torpaq altda ağlayıram, torpağı cırmaqlayıram. İstəyirəm durum deyim, xoş gəlmisən ay ürəyim. Alnımdan, üzümdən öpüb, hər iki gözümdən öpüb, başdaşımı qucaqladı. Mən ağladım, o ağladı. Onunla ötən günlərimiz, 8 illik illərimiz göz önündə ötüb keçdi. Ayrılmağı özü seçdi. Düşündüm ki, bir zaman can istəsən verərdi can. Məndən ayrı qalmırdı o. Mənsiz nəfəs almırdı o. O qədər çox qısqanırdı. Adi şeydən ovlanardı. Dəli deyərdim ona mən. Yersiz qısqanardı hərdən. Səni kimsə sevməz belə. Belə söz deyərdi elə. Sonda da sevmirəm dedi. Daha sevə bilmirəm dedi. Mən onu məhəbbətim bildim. Mən indi yox, o an öldüm. Sir böldüyüm yerim idi. O mənim hər şeyim idi. Baxdım ki ağlayan qadın, ürəyini dağlayan qadın, o yox, elə anam imiş. O ən əziz adam imiş. Bir ah nalə qopdu birdən. Bu qorxuyla qışqırdım mən. Ayıldım ki bu olanlar yuxuymuş demək bunlar. Məni qorxudub oyadan, məni ovudub oyadan anamın fəryadıymış. Allah'tan imdadıymış. Məni bərk-bərk qucaqladı, üst gözünü cırmaqladı. Dəli kimi qışqırdı. Allah, dedi vermə belə qəm, ah. Sənə oğlumu vermərəm, mən onsuz xoş gün görmərəm. Demə yazıq yuxusunda, elə o da həmin anda yuxuda görüb ki ölmüşəm, ölüb yuxusuna gəlmişəm. Ayrılıb tez ağlayaraq, ürəyini dağlayaraq qaçıb gəlibdi yanıma, öpüb sarılıb canıma. Yazıq qorxub həmin zaman, mən ölmüşəm sanıb o an. Bədənimi qucaqlayıb, adımı çəkib sayaqlayıb, qışqırıb ki ayıl, ayıl, məni tərk etmə ay oğul. Dedi nəsə var ay oğul,
Dedi bir qorxun var ancaq, sənə bir şeylər olacaq. Hər ananın övladı var. Mənə də bu övlad deyər. Onu mənə çox görmə Allah. Belə dərdi vermə Allah. Axır ki gəldim özümə. Nur gəldi sanki gözümə. Bir şey anladım o zaman. Sənə özün qədər yanan ana qədər kimsə olmaz. Kimsə o cür könül almaz. Təmənnasız sevər səni. Ana əvəzsiz deyəni. Ondan çox narahat olan kimsə olmur. Olmaz inan.